Nikol Paşinyanın illik maaşı 11 milyon 644 min dramdır. Bu pulu Paşinyana maaş ödəmək əvəzinə bu vəsaiti heyvandarlığa, məsələn, donuz saxlamağa sərf etsəydik ölkə üçün daha faydalı ola bilərdi. Yeni Avaz.com xəbər verir ki, bu ifadələr Ermənistanın aparıcı xəbər agentliklərindən olan Yerevan Today'da yayımlanan məqalədə yer alıb. Məqalədə qeyd olunur ki, Paşinyana ödənilən maaşa 97 baş donuz almaq olar. Bu donuzların hər birinin 6 balası olsa, ilin sonunda cəmi 679 baş donuz olacaq. 679 baş donuzdan isə 14 ton ət əldə etmək mümkündür. İstehsal olunan ətləri orta bazar qiymətinə satsaydıq, 28 milyon dramdan çox qazanardıq. Başqa sözlə, baş nazir Paşinyana 11 milyon dram ödəmək əvəzinə donuz saxlasaydıq, ilin sonuna qədər dövlət büdcəsi əlavə 17 milyon dram gəlir əldə edərdi. O cümlədən səmərəsiz işləyən bütün məmurların əvəzinə bu cür investisiyalar qoyulsaydı, dövlət ən azı maddi cəhətdən gəlir əldə edərdi.